Dağ olun torpağında sürünəm. Dağlıq Qarabağımızın gözəl köşələrindən olan Laçın rayonumuzun alınmasını 28 il gözləyir. Laçın rayonu Azərbaycanın cənub-qərbində dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı rayonu ilə, qərbdən isə Ermənistan ilə həmsərhəddir. Rayon mərkəzinin Bakı şəhəri ilə şosesi yol ara məsafəsi 450 km, Xankəndi dəmir yolu ilə dəmir yol stansiyası ilə ara məsafəsi isə 60 km-dir. Laçın 1924-cü ildən xəritəmizdə özünə yer tapmışdır. Ona qədər isə bu ad Yuxarı Laçın adlı kəndin adında özünü qoruyub saxlamışdır. Qismən qədim Laçın əvvəllər Abdallar adlanıb. 1923-cü ildən şəhər statusu alıb. Və 1926-cı ildə Laçın İnzibati rayonu təşkil edilərkən Laçın şəhəri onun mərkəzinə çevrilir. Laçının ələ keçirilməsi Ermənistanın Qarabağ yolunun tamamilə açılması demək idi. 1988-ci ildən sonra ermənilərin Laçınla bağlı gizli niyyəti üzə çıxmağa başlamışdı. O vaxtlar artıq ermənilər Laçında bir neçə mülkü şəxsi qətlə getirmişdilər. 18 may 1992-ci ildən erməni silahlı qüvvələrinin işğalı altındadır. İşğal nəticəsində 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət mərkəzi, 30 rabitə, 2 avtonəqliyyat müəssisələri talan və məhv edilib. 54 dünya 200-dən çox yerli əhəmiyyətli tarixi abidə məhv edilib. İşğal nəticəsində 300-dən artıq hərbi və mülki şəxs həlak olub və itkin düşüb. Hazırda 77 min nəfərdən artıq Laçın sakini məcburi köçkün kimi yaşayır. İşğal nəticəsində 264 nəfər şəhid olmuşdur. 65 nəfər girov götürülmüşdür. 103-50 olmuşdur. Rayonun 6 milli qəhrəmanı vardır. Rayon üzər 1 yaşdan 16 yaşa üfrək mövcud olan 24.374 nəfər uşaqda 18 nəfəri şəhid, 225-50, 1071 nəfəri o cümlədə 31 nəfəri hər iki valideynini itirmişdir. İşğal nəticəsində 7,1 milyard dollar ziyan dəymişdir.